Allah'la. Güzel canavar bir canavar. Gözünü kırpma. Burada çok maraklı bir epizod yaşanır. Azerbaycan vətəndaşı bayrağa bükmüş özünü Azerbaycan vətəndaşı sülh məramı. Laçın dəhlizinin Şuşa ərazisindən keçən hissəsində Rusiya sülh məramlılarının nəzarətində olan yolun bir hissəsində Azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatları üzvlərinin Qarabağ İqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirdikləri etiraz aksiyası davam edir. Gecə düşdüyü üçün çadırlar quran, tonqallar qalayan aksiya iştirakçıları mübarizəni sona dək davam etdirməkdə israrlıdırlar. Rusiyalı hərbiçilər bu saatlarda əraziyə əlavə dəmir konstruksiyalardan ibarət maneələr gətiriblər. Digər qeydə alınan maraqlı kadrlarda isə Azərbaycanlı aktivist Rusiyalı hərbiçinin gözlərinin içinə fasiləsiz baxaraq onlara sivil qaydada öz etirazını bildirib. Qeyd edək ki, aksiyanın keçirilməsində məqsəd Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlılarının, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, eləcə də digər dövlət qurumlarının monitoring aparmalarına mani olmalarıdır. Gözünü kırpma. Burada çok maraklı bir epizod yaşanır. Azerbaycan vatandaşı bayrağa bükmüş özünü Azerbaycan vatandaşı sülh məramlıyla göz göze dayanıp ve onun gözlerinin içine bakarak gözünü kırpmadan ona sanki gözleriyle sözünü deyir ve o da öz şücayetini, öz itirazını sülh məramlı kontingentin qanunsuz mandatdan kənar davranışlarına öz itirazını belə bu dinç şəkildə göstərir. Gördüyünüz kimi saat artıq mən deyirəm ki, Dalay Volkov! Aksiyamız davam edir. İnsanlar getdikcə artır. Bayaq da qeyd etdiyimiz kimi ərazidə çalışan, bu ətraflarda çalışan, hətta Xocavənd yaxınlığında belə çalışan ustalar, fəhlələr, ustalar bizim aksiyamıza dəstəyə gəliblər və hazırda şüarlar səslənir. Vətən bölünməz! Şəhidlər ölməz! Vətən bölünməz! Onlar gəlirlər. Onlar gəlirlər. Gəlirlər, biz daha Onlar bayaq orada idilər. Biz onların yanında. Yanmışlar, pis yanmışlar.